Ne eləyək ki, bizim indi nə anamız ermənidir, nə arvadımız ermənidir. Təzədən o yaşımız deyil ki, təzədən onları dəyişək. Ne eləyək ki, biz xalqa xəyanət edə bilmirik. Mümkün deyil, biz təmiz türkük. Amma ne eləyək ki, içimizdəkinin hamısı satqın xəyanətkardır. Söhbət onu, yana prezidentin, bilsən, mən demirəm, böyük işlər görür, bu qədər icra başçılar tutur, o bizlərə görür ki, olubdur. Olubdur? Sual verim, yox, olmayıbdır. Ne eləməlidir bu? Nazirlər tut səri doldurdu. Səli Müslümov səri saldı, fələt səri də məliyir. Hansı da səri salırsan, deyir, mən xəstəyəm. Niyə? Nətər o pulları paşqa-paşqa, meşoy-meşoy alanda, spartivli sumkalarda daşıyıb, maşınızın arxasına qoyub, indi onları tutulanda deyir ki, biz xəstələndik. Yox, yana prezident böyük rayda ortaya qoyub və müəyyən işləri çox cəsarətlə görür. Amma ətrafda Ramiz Mehdiyevin kadrları imkan vermirlər ki, o məsələlər axıra çatsın. Yeni Azərbaycan Partiyasında siz gördünüz mü nələr? Bir nə qədər? Bu lazım idi mi? Və mən vaxtımda dəyəndə ki, Ramiz Mehdiyevin qoyduğu minalar bir-bir partlayacaqdır. Niyə mənə az qalırlar ki, mənim gözümü çıxarsınlar? Hələ görəşdir, nələr olacaq? Axı bir adamın gördüyü işə görə... Nə baş verəcək, hapsın mənim? Görəşdir, nələr eləsi olacaqdır? Bizim Mirələm götürür bir dənə xanımın, deyir, sığallayır, deyir ki, nəhləş şeytanı. Bu cür axsaqqalımız belə, qarasaqqalımız belə, dəstək, ictimai dəstək yaradan bir fond var. Güya ki, sənin dəstəyin kimi alır, sən özünü idarə eləmirsən. Deyir, mənə dərman verdilər. O da hansı dərmandır ki, adama verəndə başqasını aparıb yatağına salır. Bu cür əxlaqsız adamlar gətirib doldurublar. İndi asla-asla başlayır partlama. Ramiz Mehdiyev nətər orada olur, deyir ki, akademiyada oturub deyir ki, mən bunu belə qoymaram, bu haqqı salar, mən canımı qoymuşam. Nə canını qoysam, illər da yığırsan, nə varırsan sən Azərbaycan üçün. Yəni, biz sənə tərdim, bunların hamısı qisasa. Prezidentlə bütün məsələlərdə cəsarətli, qəti adımlar atır. Amma ətraf qoymur, imkan vermir. Məsələn, imkan vermirlər ki, bir məsələn, prezident bilsə ki, görsən, hansı qazini bir məsələ çıxır, çatan kimi məsələ tədbir həll olunur. Bir dənə haqsızlığa qarşı məsələ gedib, cənab prezident çatan kimi sırası tədbir görür. Amma indi hardan bilək ki, bu aşağı ranklı məmurlar heç milləti saymırlar. Saymırlar da, qardaşım. İcra başları saymır. Saylar mı? Bəyək dedim, ölkəni eləsən nə qədər qazi, hər əsr oncadan adam himayəsindən görsə nətər olar, yaxşı olar. Heç bir şeydə onların əlində heç bir şeydə bir su içmir. Elə bir gündəki katibələrinə aldığı bir duxun qiymətidir. Və yaxud da ki, bir katibəsinə aldığı, və yaxud da ki, o Heydər Əliyev Rəhmətliyin ünvanına təhqir deyən media kapitanı deyirdi ki, Heydər Əliyevin ölüm xəbəri gətirənə qızın üzüyümü verəcəm. Və yaxud da deyirdi ki, İlham Əliyevin ünvanına deyilənə ayda 50 min dollar verirlər və S-klas altına qoyurlar. Gün Ramiz Mehdiyevin təbliğatını yenə üzdə bir sözlər, dalda başqa işlər. Ona verdiyiniz 50 dənə qaziyə verildi. Yəni, bax, bu cür nərazı salırlar. Amma biz buna imkan verməyəsiyik. Mənim bu 3 aylıq xəstəliyimdən istifadə elədi bəzi məmurlar. Böyük, indi çıxmışam, görürəm ki, böyük nərazıqlar yaradıblar. Xalqın fikrini, sözünü çatdırmırlar, demirlər. Müxalifət, ana müxalifətlə, baba müxalifət tutatsa, İran mollalarından sonra, Rusiyanın kəşfiyyatından. Hamısı bir yerdə işləyir. Baba müxalifət nə deyir? Deyir, Ramiz Mehdiyevinə biz çox yaxın dost olmuşuq. Deməli, Ramiz Mehdiyevin pulları artıq işə düşübdür başqa yerlərdə. Yəni, mənim dediyim budur. Mən ayrı nə istəyirəm ki, mən də sadə xalqımla bir vətəndaşı kimi bütün günü vuruşuruq. Yəni, xalqımız da bizim arxamızda dursun. Xalqımız da bizi, indi açın, baxın, görün, bu başqaların trolları bizə nələr yazırlar, söylürlər, təhqir edirlər. Yəni, biz dediyimiz odur ki, bugün vətən bizimdir. Gəlin, işğaldan azad edilmiş torpaqlarımızda quruculuq işləri başlayır, ona kömək eləyək. Gəlin, erməni işğalçılarını axıra qədər qovaq qutaraq. Yoxsa ki, bir partiya sədrinin müavini çıxıb, duranları bir televizyonda danışır ki, biz erməniləri qorxusmamaq. Həç bunun ağına da nəhlət qarasında, bu ermənidir də. Cənab prezident dediyi kimi, buna nə qədər mədəniyyət göstərsən, bu gənə deyəcək ki, sənin o aparım onun ağzına gündə ikra doldursan, gənə sənin haqqında pis söz danışacaq və işğalçı siyasətinə çəkməyəcək. O cümlədən farslar da, neçə ildir qonşuyuq da. Gəlib indi, görsünüz bizim başımızdan oyunlar açmaq istəyirlər. Amma bizim o dövlət də o dövlət deyil. Dövlət başçısının möhkəm iradəsi var ortada. İndi mən də dediyim o ki, iradəni möhkəmlətməkdən onun belə də kömək lazımdır. Siyasi kömək lazımdır. Düz deyil, təbii, hamı bir bunu məndəndə mənə deyirlər Şahab Sadiyev, Fransızda yaltaq. Mən nə yaltaqlanacağım, sizi kimi acından ölənlərdə biri bizik də. Yəni, söhbət onu, mən də sadə vətəndaşım kimi, sənin kimi, o bizi kimi yaşayıram. Amma biz nə qayrı, indi kimi gətirək, nətər edək? İndi Allah şükür gətirək, bax. İran deyək ki, Allah şükür olsun. Niyə? Allah şükür az yığıbdır. Təsəvvürə, fikrə bax, ha. İranda Allah şükür təbliğatı gedir. Duranları mənə Təbrizdən bizim dostlarımız var, onlardan zəng edirlər ki, deyir, ağay Hacıyev, bəs burada deyirlər falan. Dedim, o kimdir ki, axı gələ, özünü idarə eləyə bilmir, onun başına bir, bu iş, əmma eləməklə, bu iş, deyil ki, bu, Süleydə təbliğat aparır, Paşazadə, bəli, yox da, indi söz verirlər də. Bizim o dini rəhbərlər, İranın rəhbərliyi buna söz verirdi. Ona görə səsini çıxartmır da. Niyə quzuya dönür sən? Niyə dilin lal olubdur? Ha? Lal dilin niyə lal olub? Çıxıb bu dövləti, bu İranla bizə açdığı bu ideoloji müharibədə qabağa düşüb bir söz demirsən? Ha? Gidib başqalarına 100 dənə oyunlardan çıxırsan. Gələk o kasetaları çıxartdıraq ortaya mı qoyaq sənin bu vəziyyətində, bu yaşında? Budur. O birisilər bir hissəsi Rusiya ilə himzinləşir, cimzinləşir. Bir hissəsi Avropa ilə yaxşı. Dövlət başı nə eləməlidir? Adam sivini biri buradan düşüb, belə qovur, biri belə. Bu yaxşı. Bu ətraf nə ilə məşğuldur?
Ətraf nə ilə məşğuldur? Hökumət nə ilə məşğuldur? Hökumətin yaxşı nə qədər çıxartmalıdır? Ramin Bayramova dedilər ki, belədir. Nə oldu? Hafiz Əziyev deyəndən sonra 6 aydın mübarizə apardı. Bu Azərbaycan dövlətinin 63 milyon pulu yeddi. Dədəsi başlayıb bizim yerlidir. Zulüm. Belə olmuyor. Az qalırsa deyəsən ki, prezidentin bunu belədir. Bu cür bir əxlaqsızlıq olmaz.